Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Wassalatu wassalamu ala ashrafil ambiya'i wal mursalin ala nabiyyina Muhammadin wa ala alihi wa sahbi ajma'in. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, xeyrduası peyğəmbərimizə səlâm. Onun əhl-i beyti üzərinə olsun. Uca Allah təala bizi, ailəmizi, evradlarımızı qorusun. Uca Allah ata bizim bu gözəl vətənimizi qorusun. Peyğəmbərimiz sallallahu alayhi ve sellem həyatından toxunmuşduq. Peyğəmbərimiz sallallahu alayhi ve sellem-in Məkkə dövründə Yəni iman edəndən sonra ona səhabələri ona edilən əziyyətlər, yəni çəkdigi zülümlər, insanların şəhid olması, elhamdullah. Yəni bu mövzulara toxunmuşdu. Çünki peyğəmbərimizə salasa həyatını öyrənmək çox mühümdür. Yəni həm insanın imanının artmasına görə, həm hər bir insanın Rasulullah sallallahu əleyhi və səlləm sevdiyin iddiasıdır. Sevdiyin peyğəmbərimizi hər bir kəs yaxşı bilməlidir. Onun başından nə hadisələr gəldi? Yəni bu dəvət üçün nə qədər əziyyətlər çəkdi? Allah təalanın Əmr ney və həmin insanlar çatdırmaq üçün hansı məşəqqətlərlə qarşılaşdı? Əlbəttə hər bir insan peyğəmbərimiz sallalləhəmin həyatını bilməlidir. Bugünkü mövzumuz nədir? Əl-Hicrat ilə-l-Həbəşə. Əl Əl Həbəxtana olan hicrət. Çünki sabit olan sabit rivayətlərə görə peyğəmbər sahabelər, yəni peyğəmbərimizə iman gətirənlər iki dəfə hicrət ediblər. Var birinci hicrət və ikinci hicrət. Birinci hicrət, yəni peyğəmbərlik veriləndən 5 il sonra baş verir, Rəcəb ayında. Rəcəb ayının, yəni Rəcəb ayında baş verir. Hansı ki, artıq peyğəmbərlik veriləndən 5 il sonra Rəcəb ayında baş verir. İlk yəridə gedənlər ahada şərərəc olan 11 nəfər idi və onların dördü nə idi? Qadın idi. Yəni bunlar nədir? Gəldilər dəniz tərəfə, yəni məhkədən çıxırlar, dəniz, ciddə tərəfə gəlirlər və oradan ə e, gəmi, yəni o zamanın imkanlarına görə gəmi kirayəyillər, yarım dinarı adam başına yarım dinar və bununla elə Həbəxtana, yəni ən yaxın olan yerə Həbəxtana yəni, hicrət edirlər. Baxın Ummu Sələmə peyğəmbərimiz sallallahu -Sələm, əyhəyhi həyat yoldaşı hicrət edənlərdən birisi idi. Yəni peyğəmbərimiz sallallahu əyhəyhi dən peyğəmbərimiz ondan sonra evlənir. Amma o zaman iman gətirmişdi, hicrət etmişdi. Buyurur ki, "Lə mədəqətə əleyhə Məkkə", yəni Məkkədə artıq əziyyətə düşər olduq. Peyğəmbərimiz sallasa həm əshabələri, yəni onlara əziyyət verildi, işkəncələr verildi. Bu zaman Peyğəmbərimiz sallasa görəndə ki, onları müdafiə edə bilmir. Çünki Peyğəmbərimiz sallamı öz qəbiləsi qoruyurdu. Yəni Məkkədə nədir? Qəbiləçilik hökm sürürdü. Yəni onların idarəsində qəbiləçilikdir. Hər qəbilə, yəni Qurayshın müxtəlif qolları, hər qəbilə öz insanlarını qoruyur. Kimlər ki qorunmurdu və kimlər ki səki zəif idi, qul idi və ictimaiyyətdə onun adı sanı yox idi. Onlar işkəncə verdilər. Peyğəmbərimiz hətta öz qəvmini və əmisini qoruyurdu. Amma elə insanlar var idi ki, heç kimsə onlara yardım edə bilmirdi və günəşin altında işkəncə verdilər. Buyur Peyğəmbərsə inna bil'ardil habeşati melikan. Həqiqətən Habəşstanda bir padşah vardı ki, la yuzlam ahadun inda. Onun yanında heç kimə zülm edilməz. Gedin ora, Allah təala çıxış verənə qədər orada qalın. Fə xarajna ileh ersalan. Biz dediyi ney nədi sahablar? Əlbəttə ümumi salamə dedik ki, bir yerdə toplandıq və dedi ki, ney niyə? Hicr dedi ki, dinimizi yaxşı yaşaya bilərik. Çünki məkkə məcəllə dinlərini yaşama icazəsi vermidilər. Əziyyət verirdilər, döyürdülər, söyürdülər, təhqir edirdilər, işkəncə verirdilər. Həmçinin Həbəxtana ilk çıxanlardan birisi kim idi? Əbu Bekr Sıddiq. Amonə niyə gərək aydır? Çox ə, maraqlı bir hadisə. Çünki Əbu Bekr Sıddiqin geri qayıtmasına bir hikmət var idi. Ona görə ki o sora hicrətə, mədəni hicrətə kimin edəcəydi? Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə? Çünki hicrət üçün hazırlıq lazımdır, maliyyə lazımdır, onun üçün dəvə, at tutulmalıdır. Bunların hamısı əlbəttə ki, Əbu Bəkir Sıddiq zəngin olduğu üçün bunlar hamısının üzərinə götürür. Amma bəlkə hicrət etmək istəyir. Bərkəlğəmə deyilən bir yer var. Yəni bu Yəmən tərəfdən Yəni oradə 5 gecəlik məsafədir. O zaman belə hesablaydılar. Orda İbnü dəğnə deyən bir nəfərlə qarşılaşır. İbnü dəğnə də qəbilə başçılarından birisi idi. Xüləfə bəni Zəhra min Qureyş, yəni Qureyşin müqavilə bağladığı qəbələrdən birisi idi. Bənizə Har qəbələsindən. Dedi ki: "Ey Əbu Bəkir, hara gedirsən?" Dedi ki: "Göğüm məni çıxartdı. Gedirəm ki, yer üzərində Allah ibadat eləyim." Bilir ki, sənin kimişi çıxarılmaz, qovulmaz. Çünki sən insanlara yardım edəsən, əl tutursan faqirlərə, zəiflərə. Sən qayıt mənim qorumam altında qayıt. Mən sənin qorumanı Qureyşdən tələb edəcəm. O zaman belə idi. Yəni kimsə kimsənə desəydi ki, "Filankəs mənim qorumamdadır, ona heç bilsə toxunmaz." Yəni qəbilələr arasında o zaman əlaqə bu idi, idarəçilik bu idi. Qayıt Rəbbinə ibadət elə öz torpağında. Əbu Bekir əlbəttə ki, qayıdır amma deyir ki Qureyşin yanına gedir deyir ki o mənim qorumamdadır heç kim ona əziyyət verməsin Qureyş deyir ki yəni o yəni liderlər o Məkkədə əziyyət verənə amma bir şərtləndir ki ibadətlərini gizlətsin açıq-açıq etməsin Bir müddət keçəndən sonra əlbəttə ki Əbu Bəkir gizli edən deyil evində öz evinin həyətində oturur gözəl Quran-Kərim oxuyur Quran oxuyanda müşriklərin qadınlar uşaqlar yığılırlar təəccüblə baxırlar həqiqətən Quran-Kərim çox belə dinləməyi belə nədir eciazkar insana həz verir. Hətta görəndə ki, Əbəkil çox, yəni yumşaq bir insan olur. Oxuyur, ağlayır, gözünü saxlaya bilmir göz yaşlarını. Onlar nəylər? Təəccüblənirlər. Görəsən bu nə oxuyur? Quraş buna narahat olur. Çağırırla İbnə Dəqinə deyirlər ki, artıq sənin himayən qaldır, ya da ki, get ona deyə ki, bunu etməsin. İbadətlərini gizlətsin. Bizim evladlarımızın uşaqlarımız Quran dinləyirlər, qorxu ilə İslam'a gələrlər. İbnə dərgə nə qədə idi ki, Ya Əbəkir, mən sənə şərt qoşmuşdum ki, qoşmuşdum ki, sən bunu gizli edəsən. Mən deyirəm qorumamı qaldırıram. Dedi ki, qaldır qorunmanı, Allahın qoruması yetər. Neynərdi? Əziyyətlərə yenə də səbir edəcək, amma Peyğəmbərimiz sallalləmin yanında qalacaq. Subhanullah. Yəni baxın, düşünün nə hadsələr baş verir. Bir gün Məkkə müşkiləri içərisin Əbu Cəhil, hamısı otururlar and içirlər ki, əgər Məhəmməd bura girsə Peyğəmbərəm gəlb Kəbələ namaz qılmağın onlara narahat edirdi. Girsə onu mən deyir ayaqlarımla əzərəm, döyərəm, söyərəm, bir-birinə danışırlar. Fatimə anamız o vaxt uşaq idi. Eşidəndə bunu ağlayı ağa gəlir ki, deyir ki, atam belə-belə dedilər. Deyir suyu ver mənə, mən dəstəmaz alım. Peyğəmbər dəstəmaz alır, gəlir, girir Kəbəyə. Kəbəyə girəndə deyir, Allahın hikmətinə baxaq, başlarını qaldırıb baxa bilmirlər. Hansı deyirlər ki biz onu əzəcəy, döyəcəy, söyəcəy, tapdalayacaq. Peyğəmbərimiz də eyni Necm surəsini oxuyur. Necm surəsini oxuyur. Həqiqətən Necm surəsi hər bir mömin oxumalıdır. Necm surəsini oxuyur və Necm surəsində ayə var səcdə ayəsi. Peyğəmbərimiz oxudu səcdəyə gedəndə Qurayshın hamı səcdəyə gedir. O Quranın ecaskarlığı, o Quranın insana verən o valehliyi bir anda səcdəyə gedirlər. Özləri də bilmədən. Bir nəfərdən başqa Onlar secdeye gələndə hər yərə yayılır ki, artıq nədir? Məkkə hamısı İslamı qəbul etdi. Am bu nə idi şayiə idi. Sadəcə o anda o Quran-Kərim ecazkarlığı Peyğəmbər (s.ə.s) Necm surəsini elə gözəl səsinə oxuyurdu. Secdeyə getdiyü üçün bunlar da secdeyə getmişdi. Buna görə də nə idi? Bəziləri yenidən qayıtdılar ki, artıq nədir? Məkkəlilər İslamı qəbul edib. Qayıdanda gəlib gördülər ki, xeyr, məlumat yanlış imiş. İslam qabildəni sadəcə oxunan əcazkarlıqla valih olaraq səcdəyə gediblər. O zaman nədir? Bəzələdik, yəni onların səcdəyə getməsi qorxudan və ya dəhşətə düşməsindən oldu. O Necm surəsini oxuyanda əvvəlki ümmətlərin hələkindən danışır Allah Taala. O, o Quranın Yəni o hadisələrin baş verməsi, əvvəlkün məftərlərin həlak olması, Allah təalaya yad salınması və Quran-Kərimi o ecaskarlığın iynəmişdi. Orxudan Səciyyəyə getmişlərdi. Amma Məkkəyə gəlmək yer çatanda gördülər ki, bu məlumat heç doğru deyil. O zaman nə oldu? Bəziləri kimlər yenidən Məkkədə işgəncəyə məruz qaldı. Kimlər isə Qəbilə dedikdə ki, mən səni himayəmə götürürəm. Qaldı amma digərləri yenidən nədir? Davam etdi. O zaman nə oldu? Başlayır 2-ci hicrə. Ən yəni, Məkkəyə gəlib çatanda bu xəbər görəndə ki, bu xəbər yanlış idi. Onlar içərisinə Osmanlı mərdun, yəni Hicrətə gedənlərdən gəlib çatanda görür ki, nə bu məlumat nədir? Yanlışdır. O zaman nə edirlər? 2-ci dəfə yenidən Hicrətə getməyə məcbur olurlar. O zaman Hicrətə gedəndə 80 nəfər var idi. Rəvayətlərə görə İbn Cəridən 82 nəfər idi və onların bəziləri nədir? Yəni çoxuları qadın idi. Bəzi rivayətlər ki, onların 18-i qadın idi, digərləri kişilər idi. O zaman ki, bəla, şiddət çoxaldı. Peyğəmbərimiz axı nədir? Elə bir fitnə ki, insanlar dininə görə, imanına görə işgəncəyə məruz qalır. Peyğəmbərimiz axı nə etdi? Yenidən hicrət icazə verdi. Yəni o zaman nədir? 2-ci hicrət baş verdi. 2-ci hicrətə gedəndən sonra Qureyş bundan narahat olur. Amr ibn əs-i göndərir. Amr ibn əs və Allahün nəbiye rəbiə hədiyələrlə gəlirlər Nəcaşin yanına. Nəcaşin yanında da keşişləri var, rahibləri var. Nəcaşinlə görüşəndə deyirlər ki, onları bizə geri qaytar. Çünki məkkəmişə dözə bilmirlər. Bunlar artıq gediblər ora, orada rahat ibadat edirlər. Yəni gör nə qədər düşmənçilər ki, niyə orada rahat ibadat edirlər, onu da səbr edə bilmirlər. Deyirlər ki, onlar bizə geri qaytar, yenidən onlara işkəncə verək, əziyyət verək. Subhanallah. Nəcaşinin yanına gələndə Nəcaşi soruşur müsəmmanlardan Sizin dininiz nədir? Məhkəmə müşləri gəliblər onları geri aparmağa. Bu zaman Cəfər ibn Əbi Talib, yəni Əbi Talibin qardaşı Cəfər deyir: "Ey al-Məlik, kunnə qawman araş-şirk. Biz şirk üzərinə bir gövmüydük. Yəni Allah şərik qoşurduq. Na'budul əsnə awthan, büttər ibadat eləyir, meyt yeyir, yəni ölü heyvan əti yeyir. Qonumlu əlaqələrini kəsir, qonşularımıza əziyyət verir." bir-birimizin haramına göz dikir, yəni zina, qanımızı tökürük bir-birimizin. İstədiyimizi haval, istədiyimizi haram edirik, subhanallah. Allah təala bizə öz içərimizdən bir elçi göndərdi. O bizə sadiq olmağı, əmanətə xəyanət etməməyi və bizə Allah'a ibadət etməyi, şərik qoşmamağı təbliğ elədi. Qonşunun əlaqələrini davam etdirməyi, qonşuya yaxşı davranmağı, namaz qılmağı, oruç tutmağı Allahdan başqasına ibadət etməməyi buyurur. Dedi ki, bu zaman Necaşə, "Hal me'ake şey'un mimma jabe?" Yəni o elçi dediyiniz nə gətirib, hansı ayələr var? Ətrafında da oturub bütün bu keşişləri. Cəfər dedi, "Bəli var." Dedi, "O zaman oxu." Başladı nədir Məryəm surəsə oxumaq. Ki Məryəm surəsində İsa həzrəminin anadan olması, yəni atasız dünyaya gəlməsi. "Keh ya ayn sab" başdır oxumağa, ailələr oxuyanda Necaşı başdır ağlamağa. Hətta dey göz yaşları bütün saqqalını islatdı. Ətrafında olan bütün keşişlər nəyinlər ağlayırlar. Deyir an olsun ki, bu söz dey elə bir yerdən çıxır ki, bundan əvvəl də Musa belə sözlər gətirmişdi. Yəni bu vəhy idi. Gedin, istədiyiniz ki, kimi mənim ölkəmdə yaşayın, heç kim sizə əziyyət verməyəcək. Subhanallah. Bunu görəndə Qurayshin bu fitnesi, hiləsi baş tutmur. 2-ci dəfə, 2-ci gün yenidən Necaşi ilə, yəni padşahla görüş tələb edirlər. Görüşdə edir, deyir: "Ey Əl-Məlik, deyəndə deyir ki, o İsa əleyhissəlam haqqında əzəmətli söz deyilməsin əl-Məlik. Yəni iftira atırlar Subhanəllah. Görün nəyə baş verir, nəyə yol atırlar. 1-ci yəni mühavilləri baş tutmadı. Yəni 1-ci fitnələri baş tutmadı. 2-ci dəfə İsa əleyhissəlam haqqında yalan danışıb iftira atır. Necaşi yenidən çalışır. Baxın Cəfər gəlir. Baxın müsəlmanların mərdliyinə. Orda qalmaq üçün etiqadlarını gizlətmədilər. Dedi ki, İsa haqqında siz nə deyirsiniz? Qalu huva Abdullah və rasulu. O Allahın elçisi, elçisidir, qulud elçisidir. Wa kelimatu ruhu, yəni Məryəmə göndərilən bil kəlmə ilə, ol kəlməsilə yaranıb. Necəs dedi ki, deyir, bunların İsa haqqında dediyidir, doğrudur deyir. Yəni yeni bir şey iftira atmırlar bunlar, subhanullah. Necahi dedi ki, bu zaman yenidən istədiyiniz kimi rahat nəyləyir, yaşayın. Mənim mülkümdə, yəni mənim ölkəmdə heç kim sizə nədir, əziyyət verə bilməz. Bu zaman nədir? Yenidən müşriklərin bu fitnəsi nədir? Baş tutmadı. Yəni bu barədə çox rivayətlər vardır ki, həqiqətən də ə amma rivayətlərin çoxunda gəlir ki, Necahi özü İslamı qəbul edir. Çünki o dünyasını dəyişəndə peyğəmbərimiz nə dedi? Qalsın. Yəni qiyabi cənazə namaz qıldı. Dedi ki, sizin qardaşınız dünyasını dəyişib. Yəni o İslamı qəbul etmişdi, subhanullah. Ona görə də əlbəttə ki, Qureyşin məhkəm müşkilərinin bu ə, çırpınışları, hilələri heç birisində də fayda verə bilmədi. Həqiqətən nədir? Baxın, burada əsas nədir? Baxın, müsəlmanların sabitliyi ki, orada qalmaq üçün etiqadını gizlətmədilər, açıq-açıq dedilər. Hətta o dedikləri o zamanki yayılan Nestranı, Xristianın əqidəsinə zidd olsa belə, özlərini göstərmək üçün əqidəsini gizlətmədlər. Biz belə demirik, biz belə düşünürük. Zamanımızda yoxmu var? Bəzən görürsən ki, Xristianlara yaxşı görsənmək üçün Quranda falan şey yox, falan şey yox, falan şey yox, Allahın hökmlərinə eydlər. Yox, onun mənası başqadır, Allahın hökmlərinə eydlər, dəyiştirirlər. Düzgün deyil, yəni İslam əqidəsi əqidədir. Amma onlar doğru danışdıqları üçün Allah ona nə edir, onları nə edir? qurudu, sabit oldu subhanallah. Ona görə də yəni bu hadisələr baş verərkən baxın, Əsmə bint Umeyis, Habəştanə hicr tələnlərindən birisi Cəfər, Cəfərdən deyir ki, bir gün onlar arasında söhbət düşəndə dedilər ki, səhabələr biz sizdən öncə hicrət çattıq, biz rəsuldan daha layiqik. Yəni Məddiniyə gələnlərlə hicrət edənlər arasında söhbət düşəndə Peyğəmbər müsselsə ki, sizin 2 dənə hicrətiniz vardır deyir. Yəni 2 hicrət sahiblərinin fəzliyyəti böyükdür. Yəni onlar 2 dəfə hicrət ediblər. 1-ci hicrət Havəstana, sonra nədir? 2-ci hicrət nədir? Havəstana. Və sonra Peyğəmbər müssəlsə həmin yəni evləndiyi Ummü Habiba kim olur? Sufyan. Sufyanın qızı olur. Və tut Sufyan Ummü Habiba nə edir? Əri dünyasını dəyişir. Ablav nə cəhş? Dünyasını dəyişir orada. Bəzi rivayətlərə gəlir ki, İbn Şaqa qeyd eliy ki, orada yaşayanda Xristianlıq, nəsraniyyət qəbul edir. Belə bir rivayetlər var, yəni tarixi rivayetlər var, amma dəqiq deyil. Var rivayetə ki qəbul eləyir və sonra indi dünyasını dəyişir. Və ondan sonra Ummu Həbibə peyğəmbərimə salsalam onla evlənməyi tələb eləyir. Hətta xəbər göndərir ki, onla evlənəcəm. O zaman Həbeşi özü deyir ki, yəni Ummu Həbbə, yəni peyğəmbərimizə həyat yoldaşı, yəni möminə anasını yəni hazırlayır yenidən göndərsin onu Mədinəyə və deyir ki bütün mehri də mən verəcəyəm. 400 deyir, həmdə nədir mehir verir. Cünniyə görə İslamı qəbul etmişdi. İslam müsəlmanlara nəyinə yardım edir. Əlbəttə ki, nə zaman o artıq Ummehəbəhara gəlir, Mədinəyə gəlir. Və gəlir Mədinəyə nəyinlər? Əlbəttə ki, sonra nəyinlər? Gəl Mədinədə digər hicrət edənlərlə birləşirlər. Ona görə də bu ilk hicrətdir. 1-ci və 2-ci hicrət müsəlmanların Orda qarşılaşdığı olmuş hadisələr və Nəcansinin İslamı qəbul etməsi başqa rivayətlərə gəlir ki, ondan sonra Həbəstana, digər, yəni Həbəstana digərləri də gəlib qatdırmış. Abumusa Əşəri gəlir, öz qəvmi ilə, yəni 50-yə yaxın, 53 nəfərlə öz qəvmi ilə gəlir, gəlib onlara nə edirlər? Qatdırırlar. Bu nədir? İk baş vermiş hicran. Yəni mullar niyə görə öyrənməli, bilməli? Həqiqətənə müsəlmanların başına gələn hadisələr, çəkdikləri əziyyətlər, İslam üçün o əmanəti daşımaqda Rəsulullah sallallahu əleyhi və səlləm etdiyi yardımlar, onun ki, hər birimizin üzərində də İslamın əmanəti var. Bizlər də bunu daşımalıyıq. Yəni hər kəs öz sahəsində bildiyi kimi nə etməlidir? İslam dininə yardım etməlidir. Biri malı ilə, mülkü ilə, əxlaqı ilə, gözəl sözü ilə, hər kəs öz sahəsində necə ki, peyğəmbərimiz sallallahu əleyhi və səlləm səhabələri, əhl-i bayt nədir, bunu etdilər. Uca Allah təala Bizləri Peyğəmbərimiz sallalləyhü əleyhi və səlləmın bu gözəl həyatını başa düşməyi, anlamağı, öyrənməyə qırdə nəsib eləsin. Peyğəmbərimiz sallalləyhü əleyhi və səlləmə Firdovs cənnətində bir yerdə olmağı nəsib eləsin. Uca Allah Taala cəmi müsəlmanların günahlarını bağışlasın. Uca Allah ailəmizi, evladlarımızı qorusun. Uca Allah bizim gözəl vətənimizi qorusun. Məkr düşmələrin, hilələrindən, fitnələrindən, fəsaddarından